Ahiri darbıra yığışıb məclisi meydana görə O sözün xəstəsidir gəlib bu dərmana görə Həc birini tapmışam asoba kamrana görə Məndə bir qafiyə var su filtrinə girib çıxıb Rəqibim bir yerindən əlli yerinə gelib çıxıb Məndə bir qafiyə var su filtrinə gelib çıxıb Rəqibim bir yerindən əlli yerinə gelib çıxıb Rəqibim bir yerindən əlli yerinə gelib çıxıb Bu Rəşad meyxananın qəlizliyindən danışır Kamranın dostluğundan əzizliyindən danışır Orxana indi baxma təmizliyindən danışır O qədər babam bunların işvan erinə gidib çıxır O qədər babam bunların işvan erinə gidib çıxır Məndə bir qafiyə var su filtrinə gidib çıxır Rəqibim bir yerindən əlli yerinə gidib çıxır Ey belə də qardaşlar etdi bizə müraciət Dedi ki xuda baxışla görsətkindən müqavimət Əvvəl istiydi amma indi soyuq münasibət Deyəsən isti hava konsernə girib çıxıb Deyəsən isti hava konsernə girib çıxıb Məndə bir qafiyə var su filtrinə girib çıxıb Rəqibin bir yerindən əlli yerinə girib çıxıb Mən söz satıram, axtarıram müştərini Heç zaman mən demərəm meyxananın əzbərini Mən iki şairə vırmışam sözün xəncərini Birində girib ilişib qalıb, birinə girib çıxıb Birində girib ilişib qalıb, birinə girib çıxıb Məndə bir qafiyə var su filtrinə girib Ərəşada deymə ginən Orxana kəllə atıb Biri bir yumruq atıb, biri birinə şillə atıb Rəşad rəhmətli babam o qədər olub küllə atıb Rəşad rəhmətli babam o qədər olub küllə atıb O da mərhum nənövün snayperinə girib çıxıb O da mərhum nənövün snayperinə girib çıxıb Mən də Orxanı Orxan çox uzaqdan danışır Özü dərk eyləmir, hansı maraqdan danışır Uji Kərbəlayımız balta bıçaqdan danışır Serialda mematinin xarakterinə girib çıxıb Serialda mematinin xarakterinə girib çıxıb Məndə bir qafiyə var su filtrinə girib çıxıb Rəqibim bir yerindən əlli yerinə girib çıxıb Biri bunun höcətinə bax, biri bunun hərəkətinə bax Bir də boyuna bax, cinən biri də bunun höcətinə bax Yan tərəfdən xuda baxışım, bir də süfətinə bax Elə bir qupa yolunun traylərinə girib çıxıb Elə bir qupa yolunun traylərinə girib çıxıb Ola bilsin, İslamın islahı saxlayıb bunu Bu gün eycən deyəsən, iştahı saxlayıb bunu Ölməliydi balalı Allahı saxlayıb Ürəyindən atmışam sviterinə girib çıxıb Ürəyindən atmışam sviterinə girib çıxıb Deyirəm yadımda axır belə meydan qaldı Xiridar cəl dedi güm gəlməyə heyran qaldı Heyif Elnur demədi bir dənə kamran qaldı Çox deyən Kubinkanın transferinə girib çıxıb Çox deyən Kubinkanın transferinə girib çıxıb Yığışıblar bura meyxanə deyir masterlər Yığışıblar bura meyxanə deyir masterlər Nemesin sistemi deyir hökm edir furerlər
İngilizler dadanıp şehrimize makdeller. Elə qiymet oxuyur bura zərnə girib çıxır. Elə qiymet oxuyur bura. Ay qalsı ki meyxanaya maştağa liderdi. Qalsı ki meyxanaya maştağamız liderdi. Orda meyxanı demek bir ayrı atmosferdi. Rəşad da maşallah avtomatdı kompüterdi. Tosunu şeklidi babanın kiviterine girip. Tosunu şeklidi babanın printerine girip. Bala el bu sözü bir dedim mən sən et ağa. Kubinka söz istiyir ay sənə canım sadağa. Mən şair tanıyıram ki yenə gedə bilmib qabağa. Pullusuna varlısına milyonerinə girip çıxıb. Pullusuna varlısına milyonerinə girip çıxıb. Məndə bir qafiyyə var sufiddir. Qafiyyə eləyirsə tələb onda gəl ay bala əli. Səndə zərrə yoxdur əsəb. Bala əlinin qabağa gedməyinə vardı səbəb. Bala əli həmşə meyxana liderinə girib çıxıb. Bala əli həmşə meyxana liderinə girib çıxıb. Rəşad əntiqə bilir ki, tələbahdan danışır. Sintra firması hər vaxtı bıllahdan danışır. Yaxşı bu Orxan görəy hansı həyatdan danışır. Başda basmi əldə təsbəyi qazamaqdan danışır. Uzağı zonum bir dəfə severinə girib çıxıb. Uzağı zonum bir dəfə severinə girib çıxıb. Məndə bir qafiyyə var su filtrinə girib çıxıb. Məndə bir qafiyyə var su filtrinə girib çıxıb. Var elə adamlar ki, heç nə görünmür sözünə. Şairin sözün xiridarı baxıbdır sözünə. Var elə qız oxuyan sponsor tapıb özünə. Mercedes-dən düşüb Rənc Roverinə girib çıxıb. Mercedes-dən düşüb Rənc Roverinə girib çıxıb. Sən elə bunlara gəl olma gidən vəkil kimi. Yenə də oyunu başlamışsız əkil vəkil kimi. Kəbləyi qız da var ki həyası yox şəkil kimi. O qədər kompüterim printerinə girib çıxıb. O qədər kompüterim printerinə girib çıxıb. Mən də qiymət yazıram meyxananın gündəliyə. Adamı rədd eləyənlər bayra bir tətiyə. Qaldırıb eylədilər benzini 90 qəpiyə. O da hər gün maşının silindərinə girib çıxır. O da hər gün maşının silindərinə girib çıxır. Xud baxış öz sözünü bu meydana dair edir. Bala əlini sökü yerini həmşə təmir edib. Məşəd babanın ölümü bala əliyə təsir edib. Hər gecə benzin alır kanisterinə girir çıxır. Hər gecə benzin alır kan. Sən elə bilməkinən öhtü bizim zamanımız. Baba ölübsə əgər şairə var cümanımız. O pajar olub ölən günü ahu fəqanımız. Göyün altıncı qatına biyas verinə girib çıxıb. Göyün altıncı qatına biyas verinə girib çıxıb. Çox laf yeməli. Məndə bir qafiyyə var su filtrinə girib çıxıb. Adamın bir yerindən 50 yerinə girib çıxıb. Məndə bir qafiyyə var su filtrinə girib çıxıb. Bilir hansı sözü işuar eləyib. Qaçoq elmindən həmşə dostları iftihar eləyib. Orxanı Kubinkanın havası məhsul xumar eləyib.
Uçub galaktikanın Yupiterinə girib çıxıb Uçub galaktikanın Yupiterinə girib çıxıb Rəşad bu qafiyəni əcəb planla qurdu Elə meyxana dedi, hamımızı uydurdu Kubinka toyunda Orxan süzə bir qol vurdu Qapçı saxlaya bilməyib, trenərinə girib çıxıb Qapçı tuta bilməyib, trenərinə girib çıxıb Qız var Allaha görə pərdəyi pakə bürünüb Qız da var Allaha təzim eləmək üçün ərinib Gecə halsız bədənində qara əllər sürünüb 40 dənə fileşka kompüterinə girib çıxıb 40 dənə fileşka kompüterinə girib çıxıb Məndə bir qafiya var su filterinə girib çıxıb Mən ölüm səndə də var, məndə də var söz sünürək Bunu məxsusi özüm qeyd eləyim, burada gəlik Bizim əskərlərimiz hücum eləyib güləşsi tək Ermənilərin arvatları parterinə girib çıxıb Ermənilərin arvatları parterinə girib çıxıb Qalali sağ eləyib solunda dağılıb motori Birləşib fazasına nolunda dağılıb motori Balalinin Kubinka yolunda dağılıb motori Ən axırıncı daşdakı katerinə girib çıxıb Ən axırıncı daşdakı katerinə girib çıxıb Bir əhdə eyləmişəm ölənə qədər layiqiyəm Bir əhdə eyləmişəm ölənə qədər sadiqiyəm Belə də neçə min yaratdığından təsdiqiyəm Belə də neçə milyon yaratdıqdan təsdiqiyəm Mən o göy üzündəki gözəlliyin aşiqiyəm Belələri yer üzünün model yerinə girib çıxıb Belələri yer üzünün model yerinə girib çıxıb Mən özümü salma nəzərdən, zarafatdan ötəri Yaşayanlar yaşayırlar bu həyatdan ötəri Var adam dostu satır bir iki manatdan ötəri Belə şeylər adamın xarakterinə girib çıxır Belə şeylər adamın xarakterinə girib çıxır Həməndə bir qafiyyə Bu sözüm məncə bəy oğlana kifayət eyliyər Rəşadın qardaşı Kamrana kifayət eyliyər Yola sal beyimizi meyxana kifayət eyliyər Bu gecə pollu meyxana razmerinə girib çıxıb Bu gecə pollu meyxana razmerinə girib çıxıb Məndə bir qafiyyə var Su filterinə girib çıxıb Allah xoşbəxt eləsin, Kamran